Selamun Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Bildiyiniz kardeş, elinize bəşət versin. Bir sualım var inşallah. Sualım belədir. Bəziləri deyir ki, musiqiyə qulaq asmaq olar. Və deyir ki, xına yaxud da qadınlar öz aralarında oynaya bilər. Hətta aşmamaq şərti ilə. Bu nə dərəcədə düzgündür? Allah elimizə bərəkət versin. Barakallahu fik. Aleykümselam ve rahmetullah. Yo, musiqiyə qulaq asmaq olmaz. Şək yoxdur buna. Hansı ki, bugünkü gün musiqi deyiləndə, bugünkü gün insanların beyninə bu musiqilər gəlir. Ona görə heç vaxtı belə şey demək olmaz ki, həddi aşmadan musiqiyə qadın qulaq asmaq olar. Həqiqətən də bu böyük bir xatadır. Qadına heç bir halda toyda, bayramda, qadınlarla xas olan yerdə heç bir halda musiqiyə qulaq asmaq olmaz. Hədis var, açıq aydın dəlillər var o barədə ki, yəni qiyamət gününə yaxındır ki, mənim ümmətim içkini, zinanı, musiqini halallaşdıracaqlar. Deməli, içki, zina haramdır, şək yoxdur. Musiqi də, həmçinin Abdullah ibn Məs'ud, Abdullah ibn Abbas, hansı ki o kəslər ki, yəni boş söz alarlar, ayə var. Onlar boş söz alarlar, insanları Allahın yolundan azdırmaq üçün. And içirlər, deyirlər ki, bu musiqiyə aid. Açıq aydın dəlillər var, hədislər, ayələr. Alə kulli hal olmaz, heç bir halda olmaz. Heç bir halda musiqiyə. Onu Saudiyədə bir neçə alim, dəvətçi, alim fətva vermişdi. Elhamdülillah, böyük alimlər ona rəddiyə yazdılar. O Gamisi, hansı ki Quranı yaxşı bilən güclü dəvətçilərdəndir. O fətva vermişdi ki, müəyyən hallarda, şərtlərdə musiqiyə qulaq asmaq olar. Şək yoxdur ki, bu fətva xatadır və həmçinin o vaxtı Kəbənin imamı var idi, Kəlbəni deyən, Kəlbəni. Şək yoxdur, o da fətva vermişdi. Böyük alimlər, hansı ki ləcnədə oturan, əlhamdülillah, dəlillər üzərində onlara, yəni rəddiyələr yazdılar və cavab verdilər səs yazıları ilə ki, heç bir halda musiqi halal deyil. Əlhamdülillah, bugünkü gün dini qoruyan alimlər var, böyük İslam alimləri, onlara qayıtmaq lazım və heç kimin fətvasına uymamaq lazım. Cəhənnəm elə bir şeydir ki, qiyamət günü sən deyə bilməyəcəksən ki, filan kəs fətva vermiş. Bu qədər dəlillərin qabağında filan kəsin fətvası, sən qiyamət günü Allahın qabağında cavab verə bilməyəcəksən. Ona görə insan qorxmalıdır. Yəni, musiqi də əlhamdülillah İslamda yoxdur və haramdır. Dəf gəlib. Dəfdəki, yəni şək yoxdur, hansı qadın bugünkü gün istifadə edir. Ona görə, yəni, musiqi ümumən haramdır. Bugünkü gün hansı qadınlar dəf işlədir? Sual ortada yoxdur, cavab yoxdur. Deməli, o vaxt ki, düzdür, o vaxt qadınlar dəf işlədir, amma musiqi qətiyyən haramdır. Çünki musiqi, yəni şeytan əməlidir. İnsanı, yəni zinaya aparan yollardan elə birisidir. Səbəblərdən birisidir.